Tanınmış müğənni Sevda Yahyayevanın nişanlısı Zakir Bayramov sosial şəbəkə izləyicilərinin suallarını cavablandırıb. O bildirib ki, həkimliyə onun nənəsi yönəldib və nənəsinin sahəsində həkimlik ixtisasını seçib. Səmanəsinin görkəmli alimi akuşer-ginekoloq olub. Bununla yanaşı, Naxçıvan döyüşlərində uşaqlarını dağa çadıra göndərərək, özü klinikanı tərk etmədən ümumi cərrah kimi yüzlərlə əsgərimizin həyatına yeni vəzifələr verən adam. Allah sənə rəhmət etsin deyə Zakir Bayramov bildirib.